Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Avqustun 17-si saat 10:55-dən 14:20-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Vedi rayonunun Arazdəyən yaşayış məntəqəsində yerləşən mövqelərindən Naxçıvan Muxtar Respublikasının Sədərəy rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini fasilələrlə snayper tüfəngi, avtomat və pulemyotlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bundan əlavə saat 11:18-dən 13:37-ədək Çəmbərəy rayonunun Göysu və Şişqaya yaşayış məntəqələrində və atsız yüksəkliklərdə yerləşən mövqelərdən Gədəbəy rayonunun Qalakənd və Kəlbəcər rayonunun İstisu yaşayış məntəqələri istiqamətində yerləşən Azərbaycan ordusunun mövqeləri fasilələrlə müxtəlif çaplı silahlardan atəşə tutulub. Cavab atəşi ilə qarşı tərəf susturulub. Azərbaycan ordusunun şəxsi heyət arasında itki yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Avqustun 16-sında Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva Kəlbəcər və Laçın rayonlarında səfərdə olublar. Dövlət başçısı və 1-ci xanım Toğanalı Kəlbəcər avtomobil yolu üzərində Murovdağda inşa olunacaq tunelin təməlini qoyub. Kəlbəcər kiçik su elektrik yarımstansiyasında görülən işlərlə tanış olublar. Daha sonra 110-35-10 kilovoltluq Kəlbəcər yarımstansiyasının açılışını ediblər. Səfər çərçivəsində dövlət başçısı Kəlbəcər-Laçın avtomobil yolu üzərində inşa olunacaq tunelin və Laçın beynəlxalq havalimanının təməlini qoyub. Daha sonra Prezident İlham Əliyev Kəlbəcər şəhərində dövlət bayrağını ucaldıb və burada çıxış edib. Prezident İlham Əliyev Kəlbəcər şəhərindəki N saylı hərbi hissədə yaradılan şəraitlə tanış olub. Kəlbəcərə səfəri zamanı dövlət başçısı İstisu sanatoriyasında da olub. Kəlbəcər-Laçın rayonunun Minkənd yolunun çəkilməsi işlərinə də baxıb. Hüquq müdafiəçisi Oqtay Gülalıyev xəstəxanadan evə buraxılıb. Bu barədə onun oğlu Əli Gülalıyev Facebook hesabında məlumat paylaşıb. O bildirib ki, hüquq müdafiəçisi artıq həyati təhlükəni arxada qoyub. Durumu müsbətə doğru irəliləyir. Dünən axşam evə köçürülüb. Müalicəsi ev şəraitində davam etdirilir deyə o əlavə edib. Azərbaycanda narkotik vasitələrin istifadəsinin və satışının təşkil edildiyi şəhər və rayonlar açıqlanıb. Əməliyyat axtarış tədbirlərinin keçirilməsi və əlimizdəki faktlara əsasən daha çox narkotik vasitələrin və ya psixotrop maddələrin istifadəsinin satışının həyata keçirildiyi yer Bakı şəhəridir. Bunu Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsinin tədqiqat qrupunun rəisi Nəcəf Aydınoğlu bildirib. Onun sözlərinə görə narkotik vasitələrin və ya psixotrop maddələrin qanunsuz dövriyyəsi daha çox Bakı şəhərinin Yasamal və Suraxan rayonlarında təşkil olunur. Həmin rayonlarda istifadəçi sayı da daha artıqdır. Bununla bağlı həm yerli polis orqanları, həm də Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən həmin rayonlarda narkotik vasitələrin satışını təşkil edən şəxslərin cinayət məsuliyyətinə cəlb olunması və narkomanlıq xəstəliyindən əziyyət çəkən şəxslərin müvafiq tibb müəssisələrinə yerləşdirilməsi ilə bağlı tədbirlər görülür və daha da artırılıb. Daxili İşlər Nazirliyi rəsmisi bildirib ki, bölgə Bölgələrdə də əməliyyat axtarış tədbirləri həyata keçirilir. Cənub bölgəsində narkotik vasitələrin qanunsuz dövriyyəsini təşkil edən və istifadəsini həyata keçirən şəxslər daha çoxdur. Bununla bağlı həm yerli polis orqanları, həm də Baş Narkotiklərlə Mübarizə İdarəsinə bilavasitə bağlı olan Cənub bölgəsinin regional şöbəsinin əməkdaşları tərəfindən tədbirlər davam etdirilir. Həmin yerlərdə əməliyyat şəraiti nəzarət altında saxlanılır deyə o əlavə edib. Aydınoğlu Gəncə şəhərində də narkotik vasitələrin və ya psixotrop maddələrin qanunsuz dövriyyəsinin təşkil edildiyi halların çox olduğunu diqqətə çatdırıb. Bununla bağlı həm yerli polis, həm də Baş Narkotiklərlə Mübarizə İdarəsinə bilavasitə bağlı olan Qərb bölgəsinin regional şöbəsinin əməkdaşları tərəfindən tədbirlər davam etdirilir. Sumqayıt şəhərində də daha çox narkotik vasitələrin istifadəsini təşkil edən şəxslər var. Orada da narkotik vasitələrin və ya psixotrop maddələrin qanunsuz dövriyyəsini təşkil edən şəxslərin məsuliyyətə cəlb olunması istiqamətində tədbirlər davam etdirilir deyə Daxili İşlər Nazirliyi rəsmisi vurguluyor. Türkiyədə sel fəlakəti səbəbindən ölənlərin sayı 77 nəfərə yüksəlib. Bu barədə Türkiyənin Fövqəladə Halların İdarə Olunması Agentliyi məlumat yayıb. Bildirilir ki, Kastamonuda 62, Sinopda 14, Bartında 1 nəfər həyatını itirib.
7 nəfərin müalicəsi davam etdirilir, 34 nəfər isə itkin düşmüş hesab olunur. Afqanistanda hakimiyyəti ələ keçirmiş Taliban qruplaşması Amerika Birləşmiş Ştatlarının 11 sentyabr 2021-ci il tarixinə dək qoşunlarını Afqanistandan tam şəkildə çıxarmalı olduğunu bəyan edib. Qruplaşma Amerika Birləşmiş Ştatları hərbçilərinə atəş açılmayacağını bildirib. Həmçinin 2-3 gün ərzində Afqanistandakı yeni rejimin başçısının kimliyinin müəyyən olunacağı qeyd olunub. Pentagon sözçüsü John Kibri bildirib ki, Amerika Birləşmiş Ştatları qoşunlarının Afqanistandan çıxarılması və təxliyəsini avqustun 31-nə dək başa çatdırmaq niyyətindədir. Bu, əməliyyatın vaxtı dəyişməyib. Qeyd edək ki, Kabil Hava Limanı öz fəaliyyətini artıq bərpa edib. Hava limanında artıq uçuşların qəbulu başlayıb. Əlavə edək ki, ötən gün ərzində Kabildən 700-dən çox insan, o cümlədən 150 Amerikalı evakuasiya edilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 18-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 23-26, gündüz 32-36 dərəcə isti olacaq. Bakıda gecə 23-25, gündüz 33-35 dərəcə isti gözlənilir. Atmosfer təzyiqi 758 mm civəstunu, nisbi rütubət gecə 60-65, gündüz 30-35% olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz hava üstünlüyü təşkil edəcək. Lakin gündüz dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı və dolu düşəcəyi ehtimalı var. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 17-22, gündüz 33-38 dərəcə isti, dağlarda gecə 12-17, gündüz 22-27 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.